çekme olmaz. Niye? Olmaz, ne olur ki kullanalım, olmaz. Adının Əfqan olduğunu deyən bu uşaq Bakının mərkəzində, Fəvvarələr meydanında, onlarla kameranın altında tütək salaraq pul qazanır, həm də insan alverinin qurbanı olur. Azərbaycanda müxalifət uşaq pulu tələb edir, hökumət isə uşaqlara sosial müavinətlərin verildiyini deyir. Əlavə şərh vermədən neft-qaz ölkəsində yaşayan milyardlarla manatı offshorlara daşılan ölkənin uşağı ilə cəmi bir neçə dəqiqəlik söhbətimi təqdim edirəm. Niye? Olmaz, ne olur ki kurbanalım, olmaz. Koymurlar? Yok, koymur, ne olur kurbanalım, bilemez. Yaxşı, çevmirəm, çevmirəm. Tamam. Koymurlar çevmirəm. Yok. Bak, getmir, çekilmir, bak, görsən. Eylem, eylem. Çekilmir, çekilmir, dede, çekilmir. Tamam. Sen sağ ol. Neçə vaxt burada, gələ. Neçə saat buradasın? Bir saat. Nədə adın? Əfqan. Neçə yaşın var Əfqan? 11. 11 deyil axı, azdır. Bir bazı az olar. Mənim 24 yaşım var. Sən neçə yaşın var? 11. 11. O pulları kim verir Əfqan? Pulları kim verir? Pulları? Buradakı, buradakıları verir. Müştəllər verir. Ha? Sağ ol Əfqan. Sağ ol.